Fiz Bey, hoş gördük sizi. Hoş gelmişsiniz stüdyamıza. Teşekkür ederim. 10 noyabr beyanatından sonra en çok danışılan mövzulardan biri de bu idi. İşğaldan azad edilen ərazilərin, minalanmış ərazilərin, xəritələrinin Azərbaycana təhvil verilməsi və Ermənistanın bu istiqamətdə hər hansı bir adım görmürdük. Artıq təzyiqlər nəticəsində təbii ki, Ağdam ərazisi üzrə 97 min tank və piyada əleyhinə minalanmış ərazinin xəritəsi Azərbaycana təhvil verilib. Gəlin, ərazi baxımından ilk əvvəl bunu dəyərləndirək. Təkcə Ağdam üçün 100 minə yaxın mina. Bu nə deməkdir? Təşəkkür edirəm dəvətiniz üçün. Həqiqətən bu çox böyük, bu xəritələrin əldə olunması çox böyük, uğurdu, irəliləyişdir. Və Ağdam regionu üzrə götürsək, həddindən çoxdur. Ağdam rayonunun belə deyək, reliefini nəzərə alsaq ki, düzəngah ərazidir. Bu həddindən çox sayda minadır və bu onu göstərir ki, əvvəllər də ölkə rəhbərliyinin dediyi kimi düşmən bizi oradan gözləyirdi. Ona görə də o ərazilər kütləvi şəkildə minalanıb və qarışıq minalardan istifadə olunub, həm tank əleyhinə minalardan, həm piyadalar əleyhinə minalardan. Və bu o demək deyil ki, əhalimizdə belə təsəvvür yaranmasın ki, yalnız oradakı minalar bu xəritədə olanlardır. Bu xəritədə olmayan minalar da ola bilər və biz hesab edirik ki, var. Həm 1-ci Qarabağ müharibəsindən sonra qalan minalar, həm sonraki lokal toqquşmalardan sonra olan minalar. Ona görə əhalimiz hələ bir qədər səbr eləsin. Bir qədər səbr eləsin. Amma özü-özlüyündə çox böyük hadisədir bu. Artıq biz o kontakt olduğumuz beynəlxalq təşkilatları bu barədə məlumatlandırmışıq və piyadalar əleyhinə minaların qadağan olunması uğrunda beynəlxalq kampaniya buna belə deyək, öz Twitter hesabında münasibətini bildiribdir. Aydındır. Müharibə bitəndən sonra biz artıq işğaldan azad edilən ərazilərdə yenidən qurma işlərinə start vermişdik. Paralel olaraq həm də mina təmizləmə işləri həyata keçirilirdi. Müxtəlif texnikaların köməyi ilə burada insan əməyini də heçə saymaq olmaz. O sahədə çalışan şəxslər də mina təmizləmə prosesində aktiv iştirak edirdilər. Bu baxımdan biraz işimiz yüngülləşdi deyə bilərik. Xüsusən də Ağdam kimi ərazidə 100 minə yaxın mina. Təxminən neçə il qabağa düşmüş olduq? Həqiqətən də işimiz bir balaca yüngülləşdi. Çünki dəfələrlə biz bildirmişik ki, beynəlxalq humanitar mina təmizləmədə minaların təmizlənməsi həm çox vaxt aparan prosesdir və həddindən artıq maliyyə tələb eləyən bir prosesdir. Bu xəritələrin əldə olunması bizə həm müəyyən qədər vaxta udmağa imkan verir, həm də maliyyə vəsaitini az sərf edib, qənaət elədiyimiz maliyyə vəsaitini digər infrastruktur layihələrinə yönəltməyə imkan verəcəkdir. Konkret olaraq hələ ki, vaxt deyə bilməyəcəyik. Ona görə ki, yəqin ki, bu xəritələrin də bir yoxlanılması keçiriləcək, reliefə bir də baxış keçiriləcək. Siz çox düzgün qeyd elədiniz. Qarabağ zonasında, işğaldan azad olunmuş ərazidə heç bir infrastruktur layihəsi minalardan təmizlənməmiş olmayan ərazilərdə aparıla bilmir. İlkin olaraq minaların təmizlənməsi aparılır ki, sonra digər infrastruktur layihələr aparılsın. Həmin ərazidə istər Ağdamda, istər Füzulidə, istər digər rayonlarımızda çox böyük quruculuq işləri aparılır və bunlar hamısı bizim mina təmizləyənlərin fədakar əməyinin nəticəsidir. Bizdə mina təmizləmə prosesinə, beynəlxalq mina təmizləmədə olan bütün komponentlər daxildir. Burada həm robot texnikalardan istifadə olunur, həm mina axtaran itlərin köməyindən istifadə olunur və yekunda ən əsası odur ki, bizim fədakar mina təmizləyənlərimiz bu prosesi yekunlaşdırırlar. Hafiz müəllim, əlimizdə artıq Ağdam üzrə xəritə var. İşin peşəkarı olduğunuza görə sizdən soruşuruq ki, bu xəritələrin gerçəkliyi və həqiqətən də xəritələrdə göstərilən yerlərdə minaların bastırıldığı necə müəyyən ediləcək? Bunu bizim Mina Təmizləmə Agentliyinin əməkdaşları yoxlayacaqlar, təbiidir həmin xəritələri. Və xəritələrdə çox böyük olmasa da müəyyən yanlışlıqların ola biləcəyini biz istisna etmirik. Bu həm qarşımızdakıların xisləti ilə bağlı ola bilər, həm də ki, texnogen təsirlərdən bilirsiniz ki, minalar müəyyən qədər sürüşməyə, yerini dəyişməyə meyilli silah növləri sayılırlar. Amma öz-özlüyündə xəritələri tamamilə səhv, aldadıcı bir addım kimi qiymətləndirmirik. Çünki qarşı tərəf nə qədər hiləgər olsa da, prosesdə iştirak eləyən təşkilatların və dövlətlərinin nüfuzu imkan verməz ki, onlar bu qədər
axırıncı adıma geçsinler. Bu kadar indiki məqama kadar çağırışlarımız oldu, həm beynəlxalq ictimaiyyətə səsləndi, beynəlxalq təşkilatlara səsləndi. Bu xəritələrin verilməsində həmin çağırışların, təzyiqlərin də rolu oldu. Təbii, həmin təşkilatların, dövlətlərin, hansı ki biz çağırışları eləyirdik. Bilirsiniz ki, biz 5 qeyri-hökumət təşkilatı ilk çağırışı 25 Mart 2021-ci tarixdə elədik, ondan sonra petisiya başladı, ondan sonra bütün dövlət orqanları, bütün nazirliklər öz səlahiyyətləri çərçivəsində əlaqədə olduqları, kontaktlar olduqları bütün ölkələrin müvafiq strukturları ilə bu prosesi apardılar. Və nəhayətdə, belə deyək də, həmin təzyiqlərin də nəticəsində bu 97 min minanı özündə göstərən xəritələrin alınmasına nail olduq. Mən bir şey demək istəyirəm ki, biz bundan kifayətlənməməliyik. Biz həmin sürətlə və daha artıq sürətlə digər rayonlardan olan, o rayonlarda olan minalanmış ərazilərin xəritələrinin tələb olunması prosesini aparmalıyıq. Çünki bəzi yoldaşlar vardı, qeyd edildilər ki, o ərazilərin minalar qoyulub, amma xəritəsi tərtib olunmayıb, elə bir spesifik fikirlər söyləyənlər də vardı. Elə bir şey istisna olunmur o halda ki, məsələn, bizim təşkilat hesab edir ki, onlar ki, spontan şəkildə geri çəkilməyə başladılar, qoyub qaçdılar tutduqları mövqeləri, o zaman qoyulan minaların ola bilsin ki, xəritəsi olmasın. Məsələn, Kəlbəcərdə, tək Kəlbəcər deyil, Qubadlı zonasında da olub belə hallar, Cəbrayılda da onlar spontan geri çəkiliblər, Füzulidə də spontan geri çəkiliblər. O müddətdə, o geri çəkilmə ərəfəsində qoyulan minaların ola bilsin xəritəsi yoxdur. Çünki orada kör təbii qoyulub, çünki orada onlar öcanının hayında aydılar, açıq desək də. Yəni orada kimsə dursun, xəritə tərtib eləsin, formulyar tərtib eləsin. Ola bilsin ki, bunlar yoxdur. Ancaq hansı ki mövqədə onlar 28 ilə yaxın müddətdə durublar, onların o dırnaq arası, Ohanyan xətti dedikləri, müdafiə xətti dedikləri, o zonada olan bütün minaların biz hesab edildik ki, xəritəsi var, formulyarı var və bizim bundan sonraki fəaliyyətimiz ona yönəlir ki, bizim və bizimlə əlaqədə olan qeyri-hökumət təşkilatları biz indi o xəritələri, belə deyək, Azərbaycan tərəfinə təhvil verilməsinə nail olmalıyıq. Hafiz müəllim, Ağdamdan sonra təcili şəkildə hansı rayonun sizcə xəritəsi artıq tez bir zamana təhvil verilməlidir? Təhlükə baxımından sıralasaq rayonları. Bütün rayonların, biz orada, belə deyək, göstərmirik ki, birinci hansı rayondur, ikinci hansı rayondur. Çünki quruculuq tikinti işləri, infrastruktur layihələri işğaldan azad olunmuş bütün ərazilərdə aparılır. Və ona görə də bütün ərazilərdə, bütün rayonlardan, regionlardan olan xəritələrin alınması prosesini biz eyni vaxtda tələb edirik. Bəs hansı çağırışlar etməliyik bundan sonra? Yəni, müəyyən mənada həm diplomatiya sözünü dedi burada, həm də müəyyən paralel olaraq qeyri-hökumət təşkilatlarının da adını vurgulaya bilərikmi ki, onların da çağırışları sayəsində biz Ağdam xəritələrini götürə bildik. Təbii, təbii. Və bundan sonra hansı intensivlikdə və hansı istiqamətlərdə çağırışlar etməliyik? Çünki digər ərazilərdə də bildiyimiz kimi bir xeyli mina var. Mən sayı deyə bilməyəcəm, amma çox olduğu həmişə bunu alır. Elədir, çünki ola bilsin bəzi rayonlarda 5 aşağı, 5 yuxarı olsun, amma mənzərə faktiki olaraq təxminən belə bir mənzərə ilə o bir rayonlarda da biz rastlaşacaq, biz bunu təxmin edirik. Siz çox düzgün qeyd elətdiniz, həm dövlət strukturları, həm qeyri-hökumət təşkilatları, həm medianın burada yeməyi danılmazdır. Ümumiyyətlə, vətəndaş cəmiyyəti dövlət strukturlarının birgə səyi nəticəsində biz buna nail olduq. Bu da bir daha onu göstərir ki, biz həqiqətən birlikdə olanda güclü oluruq. Biz ona görə də indiyənəcən hansı intensivliklə bu iş aparmışıqsa, bu intensivliyi biz azaltmamalıyıq qətiyyən. Artırmalıyıq, mən belə deyərdim. Hafiz müəllim, biraz da maliyyə məsələlərindən danışaq. Məsələn, dedik ki, Ağdam üzrə xəritələrin verilməsi bu həm də vəsait tərəfdən bizi biraz qabağa salır. Amma ümumilikdə bu iş çox çətin bir prosesdir, fərqindəyik, milyonlarla bura vəsait tələb olunur. Biz bunun üçün beynəlxalq təşkilatlara müraciət etmişik və yaxud burada kimlərinizə rolu ola bilər, sırf Azərbaycana həmin ərazilərin minalardan təmizlənməsi işində maliyyə yardımı kimi. Çünki hər zaman, məsələn, beynəlxalq təşkilatlara qabarıq şəkildə ifadə edir ki, bu erməni cinayətləridir. Artıq onlar da tam şahid edirlər. Ermənistan baş naziri Nikol Paşinyan özü açıqlama verir. Hətta deyir ki, kiçik bir hissəni Azərbaycana təhvil vermişik. Özləri görürlər hər şeyi. Təbii, minaların təmizlənməsi prosesi beynəlxalq təcrübədə ölkənin daxili işi hesab olunmur, əslinə baxanda. Beynəlxalq təşkilatlar, donor ölkələr bu sahədə
öz köməkliklərini göstərirlər və yəqin sizin də məlumatınız var ki, Azərbaycanda akreditasiya olunmuş səfirliklər, bəzi səfirliklər artıq bizim Mina Təmizləmə Agentliyində görüşlər keçirdirlər, məsələləri müzakirə edirlər və hansı yardımın hansı formada verilməsini belə deyək, müzakirə edirlər. Burada əsas məsələ belə deyək, o minalar əleyhinə konvensiyanın işləməsi məsələsidir. Təəssüf ki, biz qonşularımızla olan münasibətə görə bu konvensiyaya qoşulmamışdıq və bu konvensiyanın bir maddəsi xüsusilə buna həsr olunub, beynəlxalq əməkdaşlıq maddəsi və həmin konvensiyaya üzv olan dövlətlər çox asan şəkildə konvensiyanın katibliyinə müraciət edirlər və özlərində olan mina probleminin miqyasını göstərməklə lazım olan maliyyə vəsaitinin onlara verilməsini belə də istəyirlər. Bəs biz heç cür yararlana bilmərik? Yox, biz yararlanırıq. Biz əvvəllər də belə də beynəlxalq əməkdaşlıqdan yararlanmışıq. İndi də çox güman ki, yararlanacağıq. Çünki bizim problemimiz həqiqətən həddindən artıq böyükdür. Beynəlxalq, bayaq adını çəkdiyim beynəlxalq kampaniyanın hesabatlarında Azərbaycandakı mina problemləri Əfqanistanla, Kamboca ilə müqayisə olunurdu 27 sentyabr tarixə qədər. Azərbaycan top 10-luqda, ilk 10-luqda olan dövlət idi, təəssüf ki, minalarla bağlı. İndiki mənzərə bir daha onu göstərir ki, yəni biz, belə deyək də, mən həmişə onu vurğuluyuram, bir daha qeyd edeyim sizin efirdən ki, Azərbaycan beynəlxalq yardım olsa da, olmasa da, minalanmış ərazilərin xəritəsi verilsəydi də, verilməsəydi də, öz ərazilərini minalardan təmizləyəcəkdi. Ancaq Azərbaycan konvensiya üzvü olmasa da, bəzi ölkələrə beynəlxalq əməkdaşlıq çərçivəsində öz belə deyək, xoş məramlı jestini edibdir vaxtında. Və indi bizim tam haqqımız çatır ki, mənəvi haqqımız çatır ki, həmin belə deyək, donor ölkələr qarşısında, digər beynəlxalq təşkilatlar qarşısında məsələ qoyaq ki, artıq sizin növbənizdir. İndi siz öz belə deyək, xoş məramlı niyyətinizi göstərməlisiniz. Çox güman ki, biz həmin beynəlxalq əməkdaşlıqdan iştirak edəcəyik və oradan yararlanacaq. İstənilən halda Ağdamda minalanmış ərazilərin xəritələrinin verilməsi bizi xeyli qabağa salır. Çünki indiyə kimi orada işləyən mina axtaran hərbi texnika var, canlı qüvvə var. İstənilən halda o qüvvələri digər əraziləri yönətmək ilə vaxt baxımından bir xeyli qabağa düşmək olar. Son fikirlərinizi eşitmək istəyərdik. Sizdən min axtarmaqla bağlı və ya minaların axtarışı ilə bağlı. Bir əlavəm olacaq, biz maliyyə yardımdan danışdıq. Məsələn, hansı ölkələr burada texnologiya ilə Azərbaycana kömək göstərə bilərlərmi? Bəli, texnologiyalarla da kömək etmək olar. Səbir etmirəmsə, bu barədə də danışıqlar gedir. İndi ölkənin adını çəkmək istəmirəm. Maliyyə yardımı məsələsi də var. Belə deyək, mina təmizləyən robot texnikaların verilməsi söhbəti də var. Mina təmizləyən itlərin verilməsi, bu dediklərim hamısı təmənnasız olan belə deyək, məsələlərdir. Mən çıxışımın əvvəlində də qeyd elədim, bir daha təkrar edirəm ki, istənilən halda minalanmış ərazilərin Ağdam regionu üzrə xəritələrinin alınması bizim böyük uğurumuzdur. Biz dövlət olaraq, xalq olaraq böyük uğurumuzdur. Siz təsəvvür edin ki, 97 min minanın əgər 100-də biri və yaxud 1000-də biri uzaq olsa partlasaydı, bizim hansı itkilərimiz ola bilərdi. Bu məsələnin sırf insani tərəfi. İkinci tərəfdən biz müəyyən qədər, kifayət qədər böyük vaxta qənaət etmiş olacaq, maliyyə vəsaitlərinə qənaət etmiş olacaq və bu da, belə deyək, həmin ərazilərin və digər minalanmış ərazilərin belə deyək, qənaət elədiyimiz vaxta maliyyə də həmin ərazilərin təmizlənməsinə səbəb olunacaqdır. Hafiz müəllim, çox sağ olun. Biz sizə təşəkkür edirik. Mən təşəkkür edirəm, sağ olun.